Dörd ölkənin prezidenti Kiyevə gediblər. Johnson yadına salım, tamaşaçılarımızın yadına salım ki, Böyük Britaniyanın baş naziri ilk dəfə Johnson gəlmişdi, Kiyevin küçələrində gəzmişdi və ən böyük dəstək Johnsonun dəstəyi idi. İndi zaman-zaman da bəzi prezidentləri dünya ictimaiyyəti Kiyevə dəvət edib, Joe Biden-i də dəvət etmişdilər. Joe Biden hələ elə bir niyyətinin olmadığını demişdi və bir müddət əvvəl də xəbər yayılmışdı ki, Litvanın prezidenti Gitanas Nauseda yaxın zamanlarda Ukraynanın paytaxtı Kiyevə səfər edəcək. Budur, Polşa, Latviya, Litva və Estoniya prezidentləri qatarla Kiyevə yola düşüblər. Onlar Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşəcəklər. Görüşdə Ukraynanın Avropa İttifaqına daxil olması, NATO-nun şərt cinahının gücləndirilməsi və Rusiyaya qarşı sanksiyalar müzakirə olunacaq. Dörd prezidentin Estoniya, Latviya, Litva, Litva və Polşanın prezidentlərinin Kiyevə getməsi və Zelenski ilə görüşməsi çox ciddi xəbərlərdən biridir, əziz tamaşaçılar. Önəmli xəbərdir. Təbii ki, bu prezidentlər səviyyəsində dəstək artıq dünyada ən kritik zamanlarda baş verən dəstəkdir. Yəni, mənim yadımdadır, Polşanın prezidenti 2008-ci ildə Gürcüstana da gəlmişdi. Bir neçə prezidentlə bir yerdə çox maraqlı bir səfərdir və bunun dünyada önəmli əks-sədası da olacaq.